Söyəcəm, söyəcəm, deyirəm sizə. Mənim başım xarab olur. Sumqayıt polisi bu dəfə Corat qəsəbəsində narkotik maddə alışı və satışı ilə məşğul olan iki şəxsi saxlayıb. Hər iki şəxslər elə iş başında tutularaq istintaqa cəlb olunub. Sumqayıt şəhər polis idarəsinin narkotiklər mübarizə şöbəsində əməkdaşların keçirdiyi əməliyyat axtarış tədbirləri zamanı Corat qəsəbə ev 399-da yaşayan 44 yaşlı Namiq Abdullayev və ev 438-də yaşayan 38 yaşlı Asif Xəlilov tutulub. Elə yerindəcə onların üzərinə baxış keçirilib, araşdırma zamanı saxlanılan Namiq Abdullayevin üzərindən ümumi çəkisi 46.117, Asif Xəlilovun üzərindən isə 42.63 qram narkotik maddə olan triyək aşkar edilərək götürülüb. Saxlanılan şəxslərdən biri Namiq Abdullayev narkotik maddə olan triyəki müalicə üçün qəbul etdiklərini desə də, digəri Asif Xəlilov isə çəkilişə etiraz edərək təmiz adını qorumaq istədiyini bildirib. Xəstəyəm də mənim xəstəliyim. Nə xəstəsin? Asma. Asma onun narkotikləri var bilirlər? Sinem onun açılır, başqa cür İmkanım yoxdur ki, dərman al, məcbur olmalı. Həmin onlar kötü maddələri halda nə əldə edirsin? Halda nə oldu? Neçə alırdın ki? Ucu 5 manat. 5 manata dərman ala bilməzdin? Şimdi olub da bəra almışım. Sənə bir-iki suallar verəcəm, onlar nə edəcəm? Söyəcəm, hapis söyəcəm, deyirəm sizə. Mənim başım xarab olur. Başlaşmadım, bu işi törətmərsən sən. Hələ sənə nə var törətmişəm, törətməmişəm. Və sənin nəyi və gələkdir, mən tutulmuşam, istintaq deyəm, işim gedir, sura qalacam, o nə deməkdir ki? Və sənə nə var mənə üstümlə? Və sənin nəyi və gələkdir, sənin nə istəyir? Qeyd edək ki, hər iki şəxs əvvəllər də məhkumluq həyatı yaşayıb. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar aparılır. Nizami Rəsulov, Elbrus İsmayılov, Dünya TV.